Türkanla Zirənin arasında 2 dənə 12 sot, 12 sot kub çalı. Xüsusi mülkiyyət yaşayış məntəqələrinin torpaqları tərtəmiz sənədlə torpaqlarım var. Sizin üçün çıxartmışam satışa. Kvadrat torpaqlardır. Bax bura 12 sotdur. İstəyən olsa 6 sot da verə bilərik. Bir sotunun qiyməti 4200 manat olur 12 sot satılanda. 6 sotunun qiyməti isə hardasa 29 min manata təklif olunur. Kvadrat qalır. Bütün torpaqların ölçüsü çox idealdır. İstəsən qapını burada aça bilərsən, o tərəfə də aça bilərsən. Bax arxamızda göstərəcəm. Olsa orada da gördüyünüz kimi 12 sotda oradadır torpağımız. 24 sot ümumilikdə. Opşi istəyən olsa, opşi qiyməti də danışa bilərik. Bir sotunun qiyməti 4200 manata təklif olunur. Yəni buralarda bu Türkanla Zirənin arasında bu qiyməti kupçalı torpaq heç bir yanlarda yoxdur bu dəqiqə əziz müştərilərim. Əlaqə nömrəm səhifənin başlığında var. Zəng eləyin, bu torpaqlardan siz yararlanın inşallah. Kim istəyirsə konumunu ata bilərəm. Yuxarıdan baxsın hansı əraziyə düşür, nə edir. Özünüzə yaxşı baxın.